Konservatistlər deyirlər ki, ümumiyyətlə bütün bu ictimai elmlər və ya cəmiyyəti öyrənən elmlər, bunlar deyirlər ki, cəmiyyətin formalaşması üçün müəyyən qanunlar vacibdir, müəyyən adətlər, ənənələr vacibdir. Gəlin biz lap tarixə gedək və gəlin biz ümumiyyətlə bu prosesləri başa düşməyə çalışaq. Həddindən artıq dostlar, prosesləri başa düşmək vacibdir. Biz bu prosesləri başa düşməsək, heç bir halda biz bu proseslərə müdaxilə edə bilmərik. Çünki biz başa düşmədikcə qalırıq kənarda və konspirologiyaya müraciət edirik ki, Amerikada, dünyada 5-6 dənə qombul, kök, varlı kişi oturub stol arxasında bütün dünyanı onlar idarə edirlər. Onlar qərar verirlər, mənim körpəm evdə ac qalacaq yoxsa tox qalacaq. Bax, biz bu cür absurd fikirlərlə başlayırıq proseslərə yanaşmağa və öz həyatımızdakı problemləri də öz həyat diqqətlə qulaq asına, öz həyatımızdakı problemləri də məhz mübarizələrlə deyil, proseslərə müdaxilə etməklə deyil, falçılarla həll etməyə çalışırıq. Yəni bizim digər cəmiyyətlərdən, əsasən qərb cəmiyyətlərindən ən əsas fərqlərimizdən biri də məhz bizim düşüncəmizdədir. Bizim düşüncəmizdə deyilir ki, məhz sənin problemin varsa, sən bu problemi həll edə bilməzsən özün, sənin probleminin həlli üçün mistik bir qüvvə lazımdır. Bu mistik bir qüvvə yalnız sənin problemini həll edə bilər. Biz hələ də bu mistikaya, mistik qüvvələrə inanan bir insanlarıq və bu mistik və mistik qüvvələrin sahibləri olurlar Azərbaycanda falçılar. Biz prosesləri başa düşmədiyimiz üçün, biz cəmiyyətin necə formalaşmasını başa düşmədiyimiz üçün, bütün bunları bilmədiyimiz üçün ona görə biz dünya siyasətini konspirologiya ilə izah edirik. Konspirologiya nədir? Yəni biz hər şeydə bir əlaqə tapırıq, özümüzü rahatlaşdırırıq, rahatlayırıq ki, biz artıq dünyanın sirrini çözmüş oluruq. Təsəvvür edin ki, məsəl üçün mən sizə desəm, siz indi mənə inandırmağa çalışacaqsınız ki, Amerikadakı bombaları, güllələri Amerika özü partlatdı. Məqsəd nə idi? Əfqanistanı, İraqı işğal eləsin. Mən sizə desəm ki, bunlar cəfəngiyatdır. Siz mənə qayıdıb deyəcəksiniz ki, necə yəni Nahid bəy? Nahid, 3 dənə magistratura oxuduğunu deyirsən, bildirirsən bizə dönə-dönə. Necə olur ki, sən bu kiçik bir faktı bilmirsən və ya qəbul eləmirsən? Bax, bu konspirologiyadır. Siz buna inanırsınız, siz bunu qəbul edirsiniz və artıq necə deyərlər, dünyanın sirrini çözmüş durumdasınız. Sizə elə gəlir ki, siz elə fikirləşirsiniz ki, artıq siz bütün dünyanın sirrini çözmüsünüz, heç bir problemi yoxdur. Artıq bilirsiniz, Əfqanistanda nə baş verir, niyə baş verir. Niyə baş verir? Çünki Amerika oranı işğal eləmək istəyir. İraqda nə baş verir? Çünki Amerika oranı işğal eləmək istəyir. Orada neft var, filan var. Bütün bunların hamısını artıq siz çözmüsünüz. Heç bir problem yoxdur. Daxildəki problemlərə gələndə, sizin şəxsi həyatınızdakı problemlərə gələndə, orada sizin biraz çətinliyiniz var, kiçik bir çətinlik var, kiçik bu çətinlik də mistik qüvvə tələb edir, falçılar var, gedirik falçıların yanına, problem həll olunur, biz artıq xoşbəxtik. Təsəvvür eləyin, ha? Bu artıq bizim beynimizdə bir reallığa çevrilib və ona görə bunun dağıtması üçün, bunun dağıdılması üçün biz, necə deyərlər, prosesləri başa düşməliyik. Niyə bu proseslər baş verir? Cəmiyyət necə formalaşır? Necə dəyişir? Qərb cəmiyyəti necə dəyişdi? Necə formalaşdı? Niyə bunları inkişaf etdilər? Nə var burada ki, bizdə bundan yoxdur? Biz bunları necə əldə edə bilərik? Necə bu prosesləri keçə bilərik? Bu haqda ümumi danışaq.